Biz bu günləri insan kimi burada mübarizə aparırıq. İnsan kimi sizə başlar. Amma siz heyvan kimi bizə qarşı rəftar edəndə, Qabil 2020-nin yanvarında gəlib gözünə qaz sıxıb, övladın gözünün qarşısında döyəndə, Qabil sizə təşəkkür edəcək deyildi. Qabil sizi söyəcəkdi. Tural Sadıqlının gəlib 2018-ci ildə həyatına sui-qəsd etmək istəyəndə, ay insanın həyatını oynayırsınız. Sizə təşəkkür edəcək ki, sizi söyəcək. Məhəmməd Mirzəni gəlib 5 dəfə öldürməyə çalışanda, 16 bıçaq vuranda hələ də mənim qolumda yaralar izləri qalır, başımın arxasında yaralı iz qalır, belimdə qalır, qarnımda qalır. Mən təşəkkür edəcəyəm ki, insansınızsa insan kimi gəlib oturub söhbət olunacaq. Və Qabil bəy haqqında olan məlumatı bölüşmək istərdim və Azərbaycan hakimiyyətində namuslu, qeyrətli insanlar varsa bunu anlasınlar və bu addımdan geri addım atsınlar. Bütün sui-qəsdlər, bütün bu cındır, şərəfsiz hərəkətlər İlham Əliyevin adına yazılır. Bunu başa düşün. Azərbaycan adına yazılır, Azərbaycan adından silinməyəcək heç vaxtdır. Demək, Tural bəy siz də dinlədiniz. Təbii ki, mən Qabil bəyə o səsi dinlətmək istəmirəm. Adam məndən xahiş edib ki, Qabil bəyə o səsi dinləməsin. Tural bəy, sizlə nə dinlədik? Dünən axşam gördünüz ki, yəni burada yalan filan yoxdur. Qabil bəyə qarşı plan qurulub. Qabil bəy üçün, Tural bəy üçün, mənim üçün ödənişlər edilib. Yəni bu üç şəxsdən söhbət gedir. Ödənişlər edilib ki, bu insanlar aradan götürülsün. Bu insanlar, yəni eliminə, yəni bunlar məhv edilsin konkret olaraq. Amma Qabil bəylə bağlı situasiya o qədər də ürək açan deyil. O cəhətdən mən Qabil bəydən axşam saat hardasa bilmirəm 12-də 11-də Qabil bəy zəng edəndə oturub söhbət edəndə Qabil bəylə bağlı situasiya durum çox ciddidir. Başa düşürlər mən belə anlayıram ki, Azərbaycan hakimiyyəti Aytən xanımın gücünə, cəsarətinə bələddir. Övladlarının da belə deyək də o çıxışların zaten Qabil bəyin övladlarının çıxışlarında internetdə görmüsünüz ki, Qabil bəydən belə daha savadlı, daha gözəl, daha kəskin şəkildə öz fikirlərini səsləndirirlər. Mən Qabil bəyi burada aşağılamaq istəmirəm. Sadəcə olaraq reallıqdan söhbət gedir. Demək, aldığım məlumat bundan ibarət ki, Qabil bəyi bu yaxın zamanlar Tural bəy sizə dinlədinizdə, yəni 7-10 gün arasında maksimum, yəni ki, bu aralıqda aradan götürmək istəyirlər. Adamlar da ki, qəsəbədə məskunlaşıblar, onlar üçün ev tutulub. Konkret olaraq sifariş Azərbaycan hakimiyyətinin başında oturan şəxsdən sifarişi icra olunmasından ötəri təlimat da Bəli Rəyibovdan verilib. Yəni konkret olaraq yəni bu insanlardan verilib. Və bu işdə Gürcüstanlı Azərbaycanlılardan istifadə edirlər. Və bunu bütün Azərbaycan xalqı bilsin. Gürcüstan əsilli Azərbaycanlılardan istifadə olunur. Onların kimliyi haqqında bəzilərinin, yəni rəhbər olaraq kimliyi haqqında qısa olaraq məlumatlar gəlib çatıb. Sadəcə olaraq demək istərdim ki, o özünə oğru deyən, o özünə nə bilim, nəsə deyəndə mən o aləmdən kim yoxdur. Özünə deyib, amma gəlib Qabilə, Qabilin ailəsinə bıçaq atan, uzaqdan, yaxından, güllə atan şərəfsiz, namussuz bir qiriyyətdir. O insan başa düşməlidir ki, onun heç bir aləmdə yeri yoxdur. O sadəcə olaraq şərəfsiz bir qiriyyət namussuzdur. Və Məhəmməd Mirzəli məni öldürməyə çalışan şəxslər gördünüz ki, kimlərdir? Özlərinə rövşənçi deyirlər. Gəl açıq danışalım. Özlərinin rövşənisi deyirlər, gəllər insan bıçaqlayırlar. Amma çox əfsuslar olsun ki, mən deyirəm, bu müxalifətçi bıçaqlayırlar da, hökumətin tapşırığını eləyir. Mən müxalifətçiyəm, mən oğru deyiləm. Mən oğru deyiləm, mən bratva deyiləm, mən heç bu aləmdən maraqlanmam. İş adamı deyilsən, nəsə biznes yürütürsən. Biznesim yox, mənim üçün o aləm mənasızdır. Yəni, mən məna kəsb etmir, da. Qanun var, qayda var. Mən hüquq, dünya hüququna üstünlük verirəm. Mən bu yaşadığım ölkənin qanunlarına sayğı duyuram. Yəni Tural bəy deyişdi ki, Qabil bəyi uzaqdan zərərsizləşdirmək istəyirlər. Bilmirəm indi snayperlə vurarlar, bilmirəm Kalaşnikovla vurarlar, bilmirəm indi qumbaratamla vurarlar. Və ailəlikcə məhv etmək. Yəni ki, Tural bəy deyişdi, dinləyirəm, yəni şahidim var yanında. Tural bəyə demişəm ki, o kimdir məlumatı verən? Çünki sabahları mənə qarşı nəsə bir şey olsa, yəni bir dostumuz bilsin ki, məlumat verən kimdir. Və gələn də kimdir? Gələn kimlərdir? Onlarından da xəbərdarıq biz. Aynen. Yəni gələnlər də kimlərdir, kimin başçılığı ilə gəlir. Və maliyyəni ayıran Adnan Əhmədzadə. Yəni məndə məlumat var ki, Adnan Əhmədzadə, onun köməkçisi, Bakıdakı köməkçisi, hansı ki, Instagramda da Adnanın izlədiyi gədə-güdələrdir. Hamınız bir gün sizin əliniz qandalanacaqdır, Avropanın özündə qandalanacaqdır. Yəni sizdən xəbərimiz var və tədbirinizdə görüləcək, elə bilməyin ki, biz çörəyi qulağımıza yeyirik. Fransanın hüquq mühafizə orqanları bu məsələdən xəbərdardır. İstər Qabil haqqında, istər Tuval bəy dediyi kimi Adnan Əhmədzadə məsələsində Qabil bəyi yəni tək aradan götürmək niyyətləri yoxdur. Qabil bəyi uşaqları ilə bərabər, ailə üzvləri ilə bərabər yəni eliminə etmək istəyirlər, yəni tamamən məhv etmək istəyirlər. Yəni bu
bir soyqırım etmək istəyirlər. Yəni əvvəllər bilirsiniz ki, özlərinə, nə bilim, Rövşən deyənlər və yaxud da kimsə deyənlər gəlib məsəl üçün Məvranda da, Məvranda ən azından mənə tək hücum etmişdilər, mənə tək öldürməyə çalışırdılar. Amma Qabil bəylə bağlı proje tam fərqlidir. İstəyirlər ki, onu həyat yoldaşı və uşaqlarla bərabər məhv etsinlər. O cəhətdən, yəni mən həyəcan siqnalı çalıram. Azərbaycan hakimiyyətinə çağırış edirəm ki, seçki dönəmində, seçki dönəmindən sonra Azərbaycanlılara qarşı terror dayandırın. Yenə deyirəm, bu məsələ çox, belə deyək də, bu xəmir çox su aparacaq. Buna görə də Azərbaycan hakimiyyətini çox baş ağrıyacaq. Bax, birinci dəfə mənə hücum olanda, 6 oktyabr 2020-ci ildə o qədər də gündəm olmamışdı. Amma ikinci hücum dünya mətbuatının bütün mətbuatda yer aldı. Bütün Azərbaycan adı hara çəkilirsə, mənim də adım çəkilir. İlham Əliyev Fransa 24 kanalında bu haqda müsahibə verildi. Elə bilməyin ki, Qabilə hücum etdiniz və Qabil keçən dəfə etdiyiniz hücum kimi səssiz qalacaq. Yox, bu günləri mən varam, diplomatik əlaqələrimiz var, Avropa Parlamentində geniş böyük bir şəbəkəyə sahibik, ümumiyyətlə dünya mediasında geniş bir böyük bir şəbəkəyə sahibəm və insanların hər birini çatdıracağım. Yenə deyirəm, Qabil bəyə nəsə olarsa, mənə nəsə olarsa Tural davam etdirəcək, Qabil bəyə nəsə olarsa mən Tural davam etdirəcəm, Tural nəsə olarsa mən Qabil bəyə, yəni ki, bizi sustura bilməyəcəksiniz.